İşğaldan azad olunmuş ərazilərin innovativ inkişaf imkanları mövzusunda konferans devam edir ve tedbirin hazırki gedişatı ile bağlı məlumatları bizimle yeniden birbaşa bağlantıda olan əməkdaşımız Leyla Abbasova bize çatdıracak. Bir daha salam Leyla. Bu saatte hansı məlumatlarınız var? Eşidək sizi. Salam, hər vaxtınız xeyir. Bəli, işğaldan azad olunmuş ərazilərin innovativ iqtisadi inkişaf imkanları elmi praktiki konferans artıq son dəqiqələrdir, işini yekunlaşdırmaq üzrədir və burada çox vacib məqamlara toxunuldu. Bildirildi ki, ümumiyyətlə işğaldan azad olunan ərazilərdə ağıllı binalar da yaradılacaq. Bununla yanaşı geri qayıdacaq məcburi köçkünlərin statusunun müəyyənləşməsi ilə bağlı qanun layihəsi də artıq hökumətə təqdim olunub və təbii ki, kənd təsərrüfatı təyinatlı torpaqlardan da bağlı vacib məqamlar oldu, vacib məlumatlar ötürüldü və burada Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə buradadır. Firdovsi müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Siz konferansda vacib və maraqlı məqamlara toxundunuz. Ümumiyyətlə, tamaşaçılara da maraqlıdır. Qarabağdakı kənd təsərrüfatı torpaqlarının innovativ həll yolları nədən ibarətdir? İnnovativ texnologiyalar nədən ibarət olacaq bu torpaqlar? Özünüz də gördünüz ki, yəni konferansın əsas tezisi bundan ibarətdir ki, Cənab Prezident tərəfindən müəyyən olunmuş strategiya var ki, azad olmuş torpaqlarımızın həm bərpası, bütövlükdə yaşayış məskənlərinin bərpası, bütövlükdə iqtisadi sistemlərin qurulması innovativ texnologiyalara əsaslanmalıdır, innovativ əllərə əsaslanmalıdır. Örnək deyəndə kənd təsərrüfatı ilə bağlı da biz düşünürük ki, burada ağıllı kənd təsərrüfatı modellərinin tətbiqi istər əkinçilikdə, istər heyvandarlıqda prioritet məsələ olacaq. Mən bir məsələni deyim sizə ki, bilirsiniz ki, ağıllı kənd hal-hazırda məskunlaşmanın ilk nümunəsi ağıllı kənd layihəsi üzərindən həyata keçirilir. Təbii ki, bu ağıllı kəndin bir komponenti də orada ağıllı kənd təsərrüfatı komponentlərinin olmasından bağlıdır. Və bizim apardığımız tədqiqatlar göstərir ki, əslində sadəcə olaraq yalnız belə deyək, yeniliyin çağırışı kimi deyil, iqtisadi səmərəlilik baxımından da azad olmuş torpaqlarda məhz ağıllı kənd təsərrüfatı modellərinin tətbiqi iqtisadi baxımından da səmərəlidir. Məsələn, biz bunu bir kəndin timsalında elə bir proyeksiya elədik ki, ağıllı kəndi ənənəvi təsərrüfat bərpa olunsaydı iqtisadi səmərəlilik göstəriciləri ilə və indi planlaşdırılan ağıllı kənd təsərrüfatı texnologiyalarının iqtisadi səmərəlilik göstəriciləri hardasa 3-4 dəfə fərqlidir, ondan mənfəətlidir. Yəni məsələn həm də bu tərəfi var. O şey ki, deməli iqtisadi səmərəlidirsə biz cəmiyyət olaraq məsulları yönəlməliyik. Bu nöqtəyi nəzərdən də bizim azad olmuş torpaqlarda kənd təsərrüfatının bərpası və inkişafı məhz orada ağıllı kənd təsərrüfatı texnologiyaları üstünlüyü təşkil edir. Bu az potensial da deyil. Mən sizə deyim ki, hardasa təqribən 150 min hektar civarında bir torpaq ərazisi olacaq. Məsələ ondadır ki, bu ümumilikdə indiki kənd təsərrüfatı potensialının ümumi bir 8% qədər civarında bizim orada potensial istehsal sahələrimiz var. Nəzərə alsaq ki, orada müasir logistik axınları imkan verəcək ki, orada emal sənayesi, ticarət, qablaşdırma məsələlərdə daha effektiv şeydə həll olunsun və beləliklə artıq bu məsələ sadə bir tezisə çevrilib. Azad olmuş torpaqlarda innovativ texnologiyaların tətbiqi kənd təsərrüfatı üzrə sadəcə olaraq iqtisadi səmərəlidir. Təşəkkür edirəm ətraflı məlumata görə və işlərimizdə uğurlar. Təşəkkür edirəm. Bəli, çatdıracağımız elmi praktiki konferansdan çatdıracağımız informasiyalar bunlardan ibarət idi. Təşəkkür edirik Leyla. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda Şamaxıdan əməkdaşımız Leyla Abbasova idi. Astava xəbərə baxırsınız ki,